Canlı cinsi əlaqə, real qan və piercing vurma səhnələri olan operadan sonra 18 nəfər şiddətli ürək bulanmadan müalicə olunub. Florentina Holzinger'in qanlı müqəddəs əsəri Avstriya yepiskopları tərəfindən tənqid edilib, qadağan edildikdən sonra indi də Almanya'da səhnələşdirilib. Stuttgart Dövlət Operasının 18 tamaşaçısı həftə sonu canlı piercinglər, simulyasiya edilməyən cinsi əlaqə və çoxlu miqdarda süni və həqiqi qan daxil olan operaya baxdıqdan sonra şiddətli ürək bulanma səbəbindən tibbi yardım üçün xəstəxanaya müraciət edib. 38 yaşlı Holzinger sağlam düşüncə sərhədlərini pozan rəqs teatrı ilə məşhurdur. Onun qadınlardan ibarət heyəti adətən qismən və ya tamamilə çılpaq çıxış edir və əvvəlki şoularına canlı qılınc udma, döymələr, masturbasiya və həqiqi qan nəcis olan səhnələr daxildir. Bütün bunlara baxmayaraq Holzinger'in Almanya'da səhnələşdirilən tamaşasına dekabr ayına qədər biletlər satılıb və hətta bu səhnələrə yenidən baxmaq üçün təkrar bilet alanlar da kifayət qədərdir, deyə Stuttgart Dövlət Operasından bildirilir.